Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Morqa aparılan Azərbaycanlı əskər dirilib. Oxu24.com son xəbər aza istinadən xəbər verir ki, məlumata görə həmin əskər baş kəşfiyyatçı Hüseynov Elxan Marif oğlu olub. Bildirilir ki, o Şuşa və digər işğalda olan şəhər və kəndlərimizin azad olunmasında əvəzsiz xidmət göstərib. Döyüş tapşırığını həyata keçirən zaman snayper atəşi nəticəsində başından yaralanan Elxanın şəhid olduğu güman edilir və əsgər yoldaşları tərəfindən morqa aparılır. İki gün morqda qaldıqdan sonra, üçüncü gün digər valideynlər öz nəşlərini təhvil götürməyə gəldikdə Elxanın xırıltısını eşidiblər və onun sağ olduğunu anlayıb, dərhal xəstəxanaya aparmaq qərarına gəliblər. Xəstəxanaya aparılarkən maşını minaya düşüb və möcüzəvi şəkildə həyatda qalmağı bacarıb, lakin daha da ağır yaralanıb. Hazırda Elxan Bakı şəhərində reanimasiyada yatır. Azərbaycanda koronavirus pandemiyasına görə bir ilə yaxındır ki, toyların keçirilməsinə qadağa qoyulub. Təəssüf ki, pandemiya son iki ayda daha da şiddətlənib. Azərbaycanda yolxanların sayı 4000-inə yaxınlaşır. Hətta bu pandemiyanın daha 2 il çəkəcəyi ilə bağlı fikirlər səsləndirilir. Bugün hər kəsi maraqlandıran sual toylara qoyulan qadağanın nə vaxta qədər çəkəcəyidir. Bəzi mütəxəssislər yanvar ayından sonra virusun səngiyəcəyini söyləyirlər. Belə olan halda Azərbaycanda yanvar ayından sonra toyların keçirilməsinə icazə verilə bilərmi? Bununla bağlı son xəbər aza danışan deputat Ceyhun Məmmədov bildirib ki, pandemiyadan əvvəl toylarda kütləvilik və israfçılıq açıq müşahidə olunurdu. Pandemiya dövründə toylar keçirilmədi və tamamilə dayandırıldı. Pandemiya ilə bağlı müxtəlif proqnozlar var. Ekspertlər bu pandemiyanın bir müddət davam edəcəyi ilə bağlı fikirlər səsləndirirlər. Artıq vaksinin tapılması ilə bağlı da fikirlər var. Ola bilər ki, yanvar ayından sonra virus səngiyə bilsin. Hətta bir çox gənclərimiz rəsmi nikaha girərək geniş toy məclisi qurmadan ailə qururlar. Bir ilə yaxındır ki, ölkəmizdə toyların keçirilməsi pandemiyaya görə dayandırılıb. Yəqin ki, yaxın günlərdə bu məsələyə son qoyulacaq. Virus səngidikdən sonra toyların təşkil edilməsi məsələsinə baxmaq lazımdır. Hesab edirəm ki, toyda ən yaxın və doğma insanlar iştirak etməlidir. Amma 1000-2000 insanla toyların keçirilməsi məsələsinə baxılmalıdır. İsrafçılıqla bağlı məsələ narahat edir. İnsanlarımızı da anlayıram. İstəyirlər ki, xoş günlərində bütün yaxınlarını və dostlarını dəvət etsinlər. Amma qaydalara uyğun davranılmalıdır, deputat vurğulayıb ki, pandemiya bu aralar şiddətlənib. Getdikcə yoluxma ehtimalı çoxalıb. Dövlət sərtləşmə ilə bağlı müəyyən qərarlar verir. Biz bilmirik ki, bu pandemiya nə qədər çəkəcək. Gələcəkdə demoqrafik problemlərin yaranmaması üçün virus səngərsə müəyyən çərçivədə karantin qaydalarına uyğun olaraq yanvar ayından sonra toyların keçirilməsinə icazə verilməsi məsələsinə baxıla bilər. Düşünürəm ki, çox gözləməyə də ehtiyac yoxdur. Qoyulan şərtləri gözləməklə insanlarımız ailə qura bilərlər. Bu aralar bizdə yoluxma sayında çox ciddi artım müşahidə olundu. Gələcəkdə ola bilər ki, toyların keçirilməsi ilə bağlı normaların və qaydaların müəyyənləşdirilməsi nəzərdə keçirilsin. Çünki hələ heç kim dəqiq bilmir ki, bu pandemiya nə zaman bitəcək. Bəzi ekspertlər bu pandemiyanın 2023-cü ilə qədər çəkəcəyi ehtimalının olduğunu bildirir. Müəyyən qaydalar müəyyənləşərək toyların keçirilməsinə icazə verilməsi məsələsi gündəmdə ola bilər. Çünki uzun müddət oturub gözləmək sonrakı dövrlərdə demoqrafik problemlər yarada bilər. PKK-QS terrorçu qruplaşmasının qadın təşkilatının rəhbərlərindən biri Layka Gültəkin Qarabağa qədər gedib ermənilərlə birlikdə savaşırıq etirafını edib. Bakuys Haber Global istinadən xəbər verir ki, o Ermənistan xalqının istədiyi vaxt yanlarında olarıq deyərək terrorçuların Azərbaycana qarşı döyüşdüyünü bildirib. Layka Gültəkin qeyd edib ki, son zamanlar Türkiyə hərbiçilərinin PKK-ya qarşı əməliyyatları intensivləşdiyi üçün terrorçular qaçırlar. O, PKK-ya qoşulanların sayında da azalma olduğunu söyləyib. Qeyd edək ki, 27 sentyabrda başlayan 2-ci Qarabağ müharibəsi 10 noyabrda başa çatıb və bütün torpaqlarımız işğaldan azad edilib. Döyüş zamanı Ermənistan sıralarında PKK terrorçuları ilə yanaşı bir neçə ölkədən terrorçular da Azərbaycana qarşı savaşıb. Qarabağ klubu bugün təmsil etdiyi Ağdam şəhərinə səfər edib. Son xəbər azın reporta istinadən məlumatına görə, səfərdə klub rəhbərliyi ilə yanaşı məşqçilər və futbolçular yer alıb. Komanda üzvləri Ağdamdakı Cümə məscidində namaz qılıb. Qeyd edək ki, legioner futbolçular da Ağdam şəhərinə aparılıb. Xatırladaq ki, Ağdam noyabrın 20-si işğaldan azad olunub. Müzik 44 günlük müharibə nəticəsində azad edilən ərazilərdən, eləcə də Azərbaycana təhvil verilən Ağdam və Kəlbəcərdən çıxan ermənilərin Xankəndi və Əsgəranda yerləşdirilməsinə çalışılır.
Son xəbər Azqaynar Info istinadən xəbər verir ki, bu barədə erməni mediası yazır. Xankəndidə qalan separatçılardan Artur Arutyunyan bu faktı təsdiq edib. Bildirib ki, hazırda Xankəndidə evləri olan, amma burada yaşamayan şəxslərlə əlaqə saxlanılır, onların mənzilləri təcili inventarlaşdırılır və bu mənzillərdə evlərini itirən ermənilər yerləşdirilir. Arutyunyan əlavə edib ki, evləri olmayan çoxlu erməniyə müvəqqəti sığınacaqlar ayrılıb. O cümlədən uşaq bağçaları və mədəniyyət evləri. İlkin hesablamalara görə, bu 2 aylıq proses zamanı təxminən 25 min erməni onlara məxsus olmayan, amma özlərinin hesab etdiyi evlərini itirib. Ermənilər bu insanları Xankəndidə saxlamaq üçün müxtəlif addımlar atırlar. Məsələn, bir il ərzində burada yaşayan ermənilər elektrik enerjisinə, internetə və telefona ödəniş etməyəcək. Eyni zamanda hər ailə başına 60 min dram pul veriləcək. Separatçılar bu vasitələrlə Qarabağı tərk etmək istəyən mülkə erməniləri Xankəndi və ətrafında saxlamağa çalışır. Ermənistanın silahlı qüvvələri Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində geri çəkildikcə əraziləri minalayaraq növbəti təxribat əməllərinə yol verməklə artıq yeni üsul və metodlardan istifadə edərək dinc sakinlərimizə qarşı cinayət əməllərini törədi. Baş Prokurorluğu Mətbuat Xidmətindən redaktor Aza verilən məlumata görə 28 noyabr saat 15:20-də Azərbaycan Respublikasının vətəndaşları Hacıyev Şakir Məhərrəm oğlu, Hacıyev Firudin Məhərrəm oğlu, Hüseynov Zülfüqar Adışirin oğlu, Hacıyev Elminaz Məhərrəm qızı, Qadizadə Zibeydə Şakir qızı Füzuli rayonunun işğaldan azad olunmuş Aşağı Seyid Əhmədli kəndi ərazisində 90B550 8 dövlət qeydiyyat nişanlı Toyota markalı avtomobillə hərəkətdə olarkən ilkin ehtimala görə tank əleyhinə minaya düşmələri nəticəsində həlak olublar. Dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə və meydlərə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilir. Digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 100.2, 116.0.6 və digər maddələri ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə edilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən intensiv istintaq hərəkətləri həyata keçirilir. Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinə 10 ədəd döyüş yaralıları üçün tibbi yardım dəstəyi yanı edilib. Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin səhiyyə proqramı üzrə məsul əməkdaşı Tərlan Ağayev ilə Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin beynəlxalq əməkdaşlığı və protokol şöbəsinin müdiri Ramin Ağayev sözü gedən yardımın qəbul edilməsi məqsədi ilə təhvil təslim mərasimində iştirak ediblər. Qeyd olunan dəstin bir ədədi 50 nəfər ağır döyüş yaralısına keyfiyyətli tibbi yardım göstərilməsi üçün nəzərdə tutulur. Komitə tərəfindən təbibin tabeliyində olan təcili və təxirə salınmaz tibbi yardım stansiyasına sarğı materialı, əlcəklər və sairə tibbi sərfiyyat materialları yanı edilib. Qeyd olunan yanələr dəstək üçün müxtəlif stansiya və xəstəxanalara paylanılıb. Azərbaycanda koronavirusa 4212 yeni yoluxma faktı qeydə alınıb, 1760 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 32 nəfər COVID-19-dan vəfat edib. Aktiv xəstə sayı 41.011 nəfərdir. Ölkədə son sutka ərzində 18.420 hazırki dövrədək isə 1.700.654 test aparılıb. Ümumi ölənlərin sayı 1.323 nəfərdir. Ümumi yoluxanların sayı 114.025 nəfər, ümumi sağalanların sayı 71.691 nəfərdir.